Oktyabrın 12-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin səhər bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Mülayim şimal küləyi əsəcək. Yeniyabaz.com xəbər verir ki, bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Bildirilib ki, havanın temperaturu gecə 16-18 dərəcə isti, gündüz 21-23 dərəcə isti olacaq. Bakıda gecə 16-18 dərəcə isti, gündüz 21-23 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunundan 766 mm civə sütununa yüksələcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz olacaq. Lakin bəzi şərq rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq. Qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 13-17 dərəcə isti, gündüz 22-26 dərəcə isti. Dağlarda gecə 5-9 dərəcə isti, gündüz 11-16 dərəcə isti olacaq. Bakıda və Abşeron yarımadasında oktyabrın 11-i günü ərzində şimal-qərb küləyi arabir 15-20 mm olacaq. Milli Hidrometeorologiya Xidmətindən Yeniyabaz.com-a verilən xəbərə görə, oktyabrın 11-i gündüzdən 13-ü səhərədək bəzi şərq rayonlarında şimşək çaxacağı, fasilələrlə yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensivləşəcəyi ehtimalı var. Qərb küləyi 11-i və 12-si gecə və səhər bəzi dağlıq və dağətəyi rayonlarda arabir 18-23 mm olacaq. Çaylarda sululuğun artacağı ehtimalı var. Oğuz rayonunun şimal-qərb adlanan ərazisinə yaxın olan dağlıq meşəlik hissədə yanğın başlayıb. Yeniyabaz.com reporta istinadla xəbər verir ki, əraziyə Oğuz dövlət yanğından mühafizə hissəsinin yanğın söndürən texnikaları və şəxsi heyəti cəlb olunub. Yanğın çətin relifə malik dağlıq ərazidə baş verdiyindən hələ ki yanğını söndürmək mümkün olmayıb. Hazırda yanğın davam edir. Oktyabrın 10-da səhər saatlarında Rusiyanın raket hücumundan sonra Ukrayna beynəlxalq ictimaiyyətə müraciət edib. Astabak.com xəbər verir ki, ölkənin Daxili İşlər Nazirinin müşaviri Anton Qereşenko bildirib ki, Kiyevə təcili kömək lazımdır. Öldürülməyimizi istəməyin. Bu şou deyil, bu bizim həyatımızdır. O Twitter-də yazıb. Anton Qereşenko dünya dövlətlərindən döyüş təyyarələri və hava hücumundan müdafiə sistemləri istəyib. Gecikmələr insan ölümünə səbəb olur. Bizə sağ qalmağımıza kömək edin, qalib gəlməyimizə kömək edin, deyə bildirib. Ukraynanın Xarici İşlər Naziri Dmitro Kuleba isə bildirib ki, Rusiya Prezidenti Vladimir Putinin yeganə taktikası genç şəhərlərdə terror törətməkdən ibarətdir. Amma o, Ukraynanı parçalaya bilməyəcək. Dmitro Kulebanın fikrincə, bu həm də tərəflərə sülhə çağıranlara mesajdır. Putin raketlərlə danışan terrorçudur, deyə bildirib. Kiyevin mərkəzinə raket hücumu nəticəsində 48 nəfər ölüb, 124 nəfər yaralanıb. Naxçıvan stansiyasından 80 km cənub-qərbdə İran ərazisində zəlzələ qeydə alınıb. Bu barədə Yeniyabaz.com Respublika Seismoloji Xidmət Mərkəzindən xəbər verilib. Bildirilib ki, zəlzələ yerli vaxtla saat 16:37-də baş verib. Zəlzələnin maqnitudası 4.5 bal gücündə olub, 9 km dərinlikdə qeydə alınıb. Zəlzələ Naxçıvanda 4-3 bala qədər hiss olunub. Son dəqiqə dəhşət yaşandı. İmişlidə toy kərvanında qəza baş verib.
həsərat alanlar var. Asabakum reporda sizlərə xəbər verir ki, gələn gətirməyə gedən MiG avtomobillərindən biri aydan idarə etməni itirib və yolun kənarına aşıb. Qəza nəticəsində rayonun Boşçalılar kənd sakinləri 1998-ci il təvəllüdlü Nəsirov Sevindik Məhərrəmoğlu və 1999-cu il təvəllüdlü Şükürlü Cavid Elçinoğlu müxtəlif dərəcədə bədən xəsarətləri alıb. Xəsarət alanlar Şirvan Şəhər Mərkəzi Xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Əliyev elan etdi ki, Qarabağ regionunda yaşayan erməni əhalisi bizim vətəndaşlarımızdır və biz onların həyatını necə qaydaya salacağımızı heç bir beynəlxalq oyuncu ilə müzakirə etməyəcəyik. Xəbər verir ki, bu sözləri siyasi şərhçi Asif Nərimanlı deyib. O fikirlərinə belə davam edib. Prezident Xankəndidəki ermənilərlə bağlı bu mövqeyi dəfələrlə dilə gətirib. İndi yenə xatırlatması, xüsusilə heç bir beynəlxalq oyuncu ilə müzakirə etməyəcəyi kontekstində vurğulaması səbəbsiz deyib. Ermənistan Bakı və Xankəndi formatını dilə gətirir və proseslər göstərir ki, bu qondarma format ideyası təkcə İrəvanın yox, həm də Bakıya təzyiq kartı kimi istifadə etmək istəyənlərin ideyasıdır. Nikolun bunu ilk dəfə Makronla görüşdə dilə gətirməsi də bunu təsdiq edir. Mümkündür ki, Qərbin təşkil etdiyi son təmaslarda bu məsələ də irəli sürülüb və Əliyev açıq şəkildə müzakirə mövzusu olmayacaq mesajını verir. Ermənistan parlamenti qarşısında Paşinyan əleyhinə aksiya keçirilib. Bununla bağlı Ermənistan mətbuatına istinadən xəbər verir. Məlumata görə, Azərbaycana qarşı təxribat zamanı öldürülən hərbiçilərin yaxınları və müxalifət nümayəndələri Milli Məclisin binasına bütün girişləri bağlamaq niyyətindədirlər. Parlamentin binası qarşısında Baş nazir Nikol Paşinyana qarşı impiçment prosedurunun başlanması tələbi ilə mitinq hazırda davam edir. Aksiyada 44 günlük müharibədə həlak olan əskərlərin yaxınları, müxalifət qüvvələrinin nümayəndələri iştirak edirlər. Nümayişçilər sentyabrın 14-də səhər saat 8-dən parlament binasının bütün girişlərini bağlamaq niyyətindədirlər. Onların bəziləri Milli Məclisin binasının yaxınlığında gecələmək qərarına gəliblər. Bildiyiniz kimi, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri ilk görüşü keçirdilər və bizim fikrimizcə bunun arası kəsilməməlidir. Yeniyavaz.com xəbər verir ki, bu barədə Prezident İlham Əliyev Praqada Azərbaycan televiziya kanallarına müsahibəsində deyib, Nazirlər tezliklə ikinci dəfə görüşməlidir və biz təklif etdik ki, bundan sonra hər iki ölkənin işçi qrupları bir araya gəlsinlər və bir neçə gün ərzində sülh müqaviləsinin mətninin hazırlanması ilə məşğul olsunlar. Yəni, bizim niyyətimiz bundan ibarətdir, deyə Prezident bildirib.